Sevda Yahyayevanı məşhur modellə nə birləşdirir? Yahyayeva bu pozları ilə yandırıb yaxdı. Görüntülər ortaya çıxar-çıxmaz, gündəm alt-üst oldu. Sevdaya nə məsələdir? Demişdik ki, qarşımıza bayaqdan haqqında danışdığımız model İqoda çıxır. Qiyabi tanıyırdım İqonu, bir model kimi tanıyırdım, amma şəxsi tanışdığım yox idi. Onları bir araya gətirən sevilən ifaçımızın yeni Keçmiş Olsun klipidir. 3-5 söz, 2 misra yetməz mənə Allah. Hər duyğum ayrı dünya yetməz mənə əsla. Bağlandım, çarəsi yox, keçmiş olsun, keçmiş olsun qəlbimə. Çox sağ ol, deyəm ki, Sevda xanım məni seçdi. Bu mənim üçün böyük uğurdu və zövqlə çalışdıq, çox xoş oldum. Və bu klipdə tanış olduq və çox sevindim ki, mən İqo bu bizim təklifimizi qəbul etdim. Hələ ki, çox yaxşı fikirlər alıram kliplə bağlı. Eşq ortağımsan, can yoldaşımsan, sığındığım, güvəndiyim, yaxşı ki sən varsan. Əslində, xanımı daha çox kaprizin olur, amma Sevda xanımda bir kaprizini görmədim. Çox rahat oldu çəkiliş. Ümumiyyətlə, bunu istəmədim, onu istəmədim, elə bir səbəzlər olmadı. Çox rahat və çox bəyəndim. Bağlandım, çarəsi yox, keçmiş olsun, keçmiş olsun qəlbimə. Keçmiş olsun deyən Sevda, bəs görəsə həyatda necə? Nələrəsə keçmiş olsun deyibmi? Olub, çox olub. Sevdadan etiraflar gəlir. Həyatda rastlaşdığım, qarşılaşdığım, yaşadığım heç nəyə görə peşman deyiləm. Fikirləşirəm ki, bu olacaqdı, oldu. Peşmançılıq hissi keçirmirəm. Mən həyatda etdiyim səhvlərimdən nəticə çıxartmağı da bacarıram. Etiraflara ara verib, keçirik şov meydanda baş verənlərə. Həmkarlarının Türk şov biznesinə can atdığı bir vaxtda Yahyayevadan tam fərqli cavab gəldi. Şov biznesinə qatılmaq, mənim fikrimcə, bu, məncə, heç ehtiyac da yoxdur. Amma xaricdə, məsəl üçün, işlər görmək olar. Necə ki, Aygün, xanım, Röya bu işləri edir. Kliplər çəkdirirlər, mahnılar oxuyurlar, verilişlərində qonaq olurlar. Amma ora mühəndisi kimi yox. Məhz Azərbaycan mühəndisi kimi təmsil olunurlar orada. Bu çox gözəldir. Şəxsən mən də belə bir işlər görmüşəm, klip çəkdirmişəm. Türk rejissoru Altan Dönməz 8 il bundan öncə mənim klipimi çəkmişdi İstanbulda. Kamera orkestrına verdiyim konsertin albomu Işıq Uzu görmüşdü İstanbulda. Yəni, belə işlər görə bilər, amma sırf şov biznesinə qatılmaq, mənim fikrimcə, bu, məncə, heç ehtiyac da yoxdur. Yerli şov biznesdə tutduğu pillədən razı olan ifaçı bundan sonra da öz işini doğma Bakımızda davam etdirmək fikrimdədir. Bugünkü yerimdən, durumumdan çox razıyam. Bu çox böyük xoşbəxtçilikdir ki, müğənnini öz ölkəsində sevirlər, insanlar sevir, dinləyir. Mən bu sevgini həmişə daimi olmağını istəyərdim. Ah, bu sevda, bu sevda, anlamadım ki, nə sevda. Nə deyir, ay Sevda, niyyətin hara, mənzilində ora deyiblər. Hələli isə sənə yalnız və yalnız sənət uğurlar arzu edirik.